Ermənistan Avropa İttifaqından aldığı malları Rusiyaya yönləndirir. Fakti Beynəlxalq Valyuta Fondunun baş iqtisadçısı Robin Brooks sosial şəbəkədə açıqlayıb. İqtisadçı bildirib ki, Ermənistanın gömrük tarixində Avropa İttifaqından idxalda heç vaxt belə böyük sıçrayış qeydə alınmayıb. Bütün mallar təkrar qablaşdırılaraq Moskvaya göndərilir. Bu o deməkdir ki, Ermənistan Rusiyaya Qərbin tətbiq etdiyi sanksiyalardan yayınmaqda yardım edir və bu ciddi məsələdir.